deməli, Nəşikənd Orta Məktəbi. Sizə qeyd edədiyim kimi, idrə hakimi göstəriş verir. Məktəb direktoru da baxmayaraq ki, tətildir. Öz başına olaraq işçiləri çağırıb göstəriş verir. İndi onlardan birinə biz şahid olacaq. Salam əleyküm, siz kimsiniz? Kimsiniz siz? Mən. Bəli. Vatandaş. Yo, bir özünü təqdim edin, xahiş edirəm. Bu tətil vaxtı məktəbin həyətində nəyə görə gəlmişsiniz? Mən çağırıblar. Kim çağırıb sizi? Kimsə çağıra bilməz axı. Yəni bu məktəbdir, hökumətin idarəsidir, bu tətildir. Tətil müddətində. Mən də baxıram, mən sizi tanımıram. 25. Bu da bilmir nə maşındır. Nömrəsi də budur. Bir içəri girib, maraqlanaq görək nə. Salam Mələk. İki mənim, bu nə iclasdır belə? Yoxun necə, kim sizə səlahiyyət verir ki, öz başına məktəb iclası keçirəsiniz? Axı tətildir. Siz niyə qanunları pozursunuz seçki məcəlləsini? Çəkilişdə də olur, bu da söhbət ki, başlayın. Yox, axı, olmaz axı, siz icra nümayəndəsiniz. Yox, belə deyil. Siz kimsiniz, siz? Yox, yox, siz mənə göstəriş verə bilməzsiniz. Mən sadəcə sual verirəm ki, tətildir. Niyə tətildə? Nə fərqi var? Fərqi çoxdur. Tətildir çünki. Şagirdlərsindir. Axı mənə dünəndən məlumat gəlir. Göstəriş verirsiniz vətəndaşlara. Yox, göstəriş verirsiniz mənə. Mənə səs də atıblar ki, vətəndaşlara deyirsiniz ki, yaxşı mənə səs verməyin. Bu seçki qanunu pozmaq deməkdir. Burada o söhbətin hakim əli cəmaati seçkiyə dəvət eləməyəcək. Yox, bildiriş verilib axı. Bildiriş var. Sizin belə bir səlahiyyətiniz yoxdur ki, cəmaati kifayə olaraq nəyəsə dəvət eləyəsiniz. Baxşı bəli. Bildiriş göndərmisiniz? Bildiriş göndərilib bəli evlərə göndərilib. Və niyə indi iclas keçirirsiniz? Niyə cəmaat edir, cəmaat seçkiyə cəlb olunur. Niyə bir axşı bəli? Siz özünüzü təqdim edin zəhmət olmasa. Axşı bəli. Yox, bir dəqiqə, siz özünüzü təqdim edin zəhmət olmasa. Axşı bəli, sən səsləri yazırsan, mən səni başa düşürəm. Söndür onu təqdim edin. Özdə iclasa mənə siz özünüzü bir dənə təqdim edin. Bir dənə zəhmət olmasa özünüzü təqdim edin. Sən gəl çıx sonra. Bir dəqiqə əlinizi çəkin. Söndür o telefonu. Keç özünü təqdim edin. Çəkiliş eləyirəm. Əlimi çək gəl, dedim sənə. Gəl görə nədir? Gəl. Sən kimsən ki, sən burada öz başına gəlirsən? Yox, sən kimsən özünü təqdim edə hələ? Axşam müəllim, bu söhbətlər lazım deyil. Qanunları pozmaq sizin qanınızda var da o. Ağzımın danışığını. Özünü yığışdır belə bayır söhbət eləmə. Axşam müəllim, bu söhbətlər lazım deyil. O qonaqdır. Mən soruşdum, özünü təqdim edəsən. Məktəb kollektivinə görüşür ki, deyir ki, cəmaət seçkiyə gəlsin. Demir, bax. Mən özümü təqdim edirəm. Azərbaycan Respublikası Milli Məclisində deputatlığa namizəd. Budur. Əliyev Akşin Böyükağlı. Telefonu söndürün. Hə, yaxşı. Söndürün. Deyirsiniz söndürün.